Abşeron rayonu Mehtabat qəsəbəsindəyik. Burada problem içməli su və kanalizasiya xəttidir. Oradan su axır, üzü aşağı gəlir, tökülür bağa gölməsə. Yolumuz bərbaddır. İndi biraz bura asfaltdır, bizim tərəflər vapşı palçaqdan keçmək mümkün deyil. Həftədə 2 dəfə su verirlər, o da saat 9-dan 1-ə qədər. İndi kim evdə olur götürür, kim evdə olmur getdi. Yolu tam çəkilməsə də bulağa qədər çəkildi. İndi qışdır, yenə gəlir. Yayda vapşı su olmur. Demək olar ki, cəmaat susuz qalır yayda. Hamı əlində vedirə o qapıdan bu qapıdan su daşıyır. İndi yay gəlir qabaqda. Burada milçəkdən, mən də buranı deyirəm, gülçə yəymişəm ki, gözəllik olsun. Burada milçəkdən kimsə gəlib dura bilərmi? Çırağa gün, Mehtabat bələdiyyəsinə zəng eləmişəm. Zibil götürürəm, pul yığana zəng eləmişəm. Dava qırğınla zibil götürdürəm mən. İki gündən bir mən zəng eləyirəm, gəlin zibili yığın. Gəlin zibilin öhdəsindən gələmirəm, bu deyək. Zaborlardan asılıdır kisələr hamısı. Hələ bir boçka qoyub evinin qabağına baxdığında aparmırlar ki, çox boçkanın təmiz qala. İt pişik, çöldə o qədər it pişik var, gəlir dağıdır. Kanalizasiyamız yoxdur, suyumuz yoxdur, suyumuz 3 gündən bir, 4 gündən bir gəlir.